Aqrar Xidmətlər Agentliyi BMT-nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatı ilə tərəfdaşlığı çərçivəsindəki layihəyə start verib. Struktur islahatı və strateji inkişafına dəstək və toxum və agrokimyəvi laboratoriyaların və sertifikasiya xidmətlərinin təkmilləşdirilməsi layihələri tərəfdaşlıq proqramının birinci fazasının son layihələridir. Məqsəd inkluziv ərzaq və kənd təsərrüfatı təchizatı zəncirləri vasitəsilə dayanıqlı istehlak və istehsalın təmin edilməsidir. Hər iki layihə, xüsusilə də ikinci layihədə də laboratoriya toxum xidmət, toxum keyfiyyəti nəzarət, laboratoriya xidmətləri və sertifikasiya işlərində məhz beynəlxalq standartların tətbiq olunması, o cümlədən ölkəmizin laboratoriya şəbəkəsinin ISTA sertifikasiyasına, akreditasiyasına əldə olunması və OECD sistemlərinə qoşulmasına böyük təkan verəcəkdir ki, gələcəkdə də fermerlərin beynəlxalq bazara çıxışını təmin edəcək.